Bir de bir restorana param, restorana param, restorana param. Biz de düşmüşük bunu dalınca gelir restorana. Aparıp bizi haraparsa yaxşıdır. Bu biləcərdə... Yox, aş dönərxana yaxşıydı. Biləcərdə demək, düz şey, reislərin yanında belə balaca bir Zabigalovki kimi bir yerdi. Şey, poizdə keçərdə adam belə böyle əslənir. Deyəsə, gətirir bizi 33 nəfər gözlə. Aa, oturmuş, əl attı sumkana, bankəni çıxardı, böyle bankəni içində demək, şeydi, nə kreçka. Üstündə də bir dənə katlet. Deyəsə, çıxardı, kızım, orada dört tane boş kap götür bize. Bizi getirdiler, boş kaplara koydular. Sumkanın içinden çıkardım, böyle banken içinde. Aa, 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 hemen bize için kreçka. Dedim ona, ben dünyanın düzgün vakti kreçka giymirəm. Ben sevmirəm. O, indi sevmirəm, o vakti sevmirdim. Ha. Ama kotlet bir denedi, gelin bunu böyle. Adamın boyunda kotlet sana içelim.